Dini etiqad azadlığı haqqında qanunda dəyişiklik nəzərdə tutulur. Dəyişikliyə əsasən, xarici ölkələrdəki dini ziyarətgahlara səfəri dini mərkəzlər etməli. Valideynlər övladlarına dini tərbiyə verərkən məcburiyyətmə prinsipindən yayınmalıdırlar. Nəzərdə tutulan yeni qaydalar sosial şəbəkələrdə birmənalı qarşılanmayıb. Sual olunur, bu dəyişiklik hansı zərurətdə meydana gəlib? Dini etiqad azadlığı haqqında qanunda dəyişikliklər nəzərdə tutulub. Dəyişikliklərə əsasən, hər bir dini icma yerləşdiyi ünvanda fəaliyyət göstərə bilər. Dini ayin və mərasimlərin digər yerlərdə keçirilməsi mərkəzi icra hakimiyyətinin razılığı ilə olacaq. Din xadimləri peşəkar fəaliyyətini davam edərək, prezident, qanunverici orqana və bələdiyyələrə keçirilən seçkilərdə iştirak edə bilməz. Dini mərkəz yalnız bir ali təhsil müəssisəsi yarada bilər. Sosial şəbəkələrdə də geniş müzakirələrə yol açan qanuna nəzərdə tutulan dəyişikliklərin isə bir neçə səbəbi var. Dindən siyasi və eyni zamanda ekstremist qrupların istifadəsi qəti şəkildə qadağan olunur. Yəni burada bir mənalı olaraq, yəni dini ilə bağlı müəyyən tədbirlər keçirilə bilər, söhbətlər edilə bilər, amma dinlə bu məqsədlərlə istifadə qəti şəkildə qadağan olunur. Qanuna nəzərdə tutulan dəyişikliyə əsasən xarici ölkələrdəki dini ziyarətgahlara səfərləri dini mərkəzlər, məsələn Qafqaz Müsəlmanları İdarəsi təşkil edəcək. Bunun belə bu cürə təqdim edilməsi digər məsələlərin qarşısını almaq kimi bir şeydir. Məsələn, insanlar yığışıb hər hansısa bir istirahətə getdikləri zaman siz bunun qarşısını hər hansısa bir şəkildə ala bilməyəcəyiniz kimi, bundan bağlı hər hansısa bir turizmlə bağlı kiməsə məlumat verə bilməyəcəyiniz kimi, bunun da bu cürə edilməsi məncə doğru deyil. Digər bir məsələ isə valideynlərin övladlarına dini tərbiyə verərkən məcbur etmənin yol verilməzliyidir. Bir sıra hallarda burada da biz problemlərin yaşandığını müşahidə edirik. Yəni, məcbur edilməsi eyni zamanda müxtəlif formada uşaqların psixologiyasına, onların psixikasına mənfi təsir göstərən hansısa bir qaydada məcburiyyət də burada qəti şəkildə qadağan olunur. Sözü gedən dəyişiklik sosial şəbəkə istifadəçiləri tərəfindən bir mənalı qarşılanmayıb. Belə ki, qaydanın tətbiq edilmə mexanizmi tam aydın deyil. Yəni, uşaqlar hansı formada valideynlərinə şikayət edəcəklər ki, bizi bəli, həqiqətən məcbur eləyərək bu dini mərasimə, dini ayinə və yaxud da hər hansısa bir dini İslamda olmadığı halda uniforma kimi təqdim eləyirlər. Yəni, bu uşaq necə şikayət edəcək? Uşağın özünün psixologiyasını pozmaq deyilmi bu? Aprelin 15-də Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsi ilə İctimai Birliklər və Dini Qurumlar Komitəsinin videokonferans formatında birgə iclasında dini etiqad azadlığı haqqında qanunda dəyişikliklər birinci oxunuşda Milli Məclisin plenar iclasının müzakirəsinə tövsiyə olunub. Eldar Rəsulov, İlham Abbasov, İTV Xəbər.